Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. 37 yaşında olarkən tanınmış iş adamı mənə qaçırtmaq istəyib, peşmanam, gərək gedərdim. İndi qəşəng arvad olub oturmuşdum. Uşağım da böyük idi. Bunu biləndə restoranın arxa qapısından qaçdım. Axşam Nüqtaz xəbər verir ki, bu sözləri xalq artisti Könül Xasiyeva həmin zar proqramında deyib. Xanəndə şəxsi həyatı ilə bağlı sualları cavablandırıb. 11 yaşından toylarda oxumuşam, zəhmətlə məşğul olmuşam. Qazandığım pulları isə atamdan gizlədirdim. Atam yaxşı maaşı olan işdə çalışırdı. Atam anama pul vermirdi. Anamın da müəyyən ehtiyacları var idi. Qızları böyümüşdü. Ailə qurub köçməli idilər. Bizdə axı rayonda o zamanlar yun döşəklər sırınırdı. Mən də toydan qazandığım pulları anama gətirirdim. O da yun alırdı. Uşaq vaxtı biz Şəkidə 8 nəfər bir otaqlı evdə yaşayırdıq. Anamın əziyyətini gördüm. Allah da mənə səs vermişdi. Getdim toylara. 14 yaşımda sütunlu 3 otaqlı ev tikdirdim. Ayrılığı həyat yoldaşından bəhs edən Xasiyeva evladı Kazım üçün aliment almadığını söyləyib. Allah onu da məni də xoşbəxt etsin. Bir evladımız var, aramızda hər nə olubsa da Kazımın günahı yoxdur. Allah şeytana lənət etsin. Kim istəyir ailəsi dağılsın. Özünə də demişəm, bir-birimizə halallıq vermişik, yolumuz açıq olsun.